Mustafa'da yetkinlik yaşına çatmayan kız dəm qazından boğularaq dünyasını dəyişib. Hadisə rayonun Eynalı kəndində qeydə alınıb. Kənd sakini 13 yaşlı Məmmədəli Aysu Zöhrab qızı yaşadığı evdə səssiz ölümün qurbanı olub. Ailə üzvləri onu xəstəxanaya çatdırsa da həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Ağstafa rayon prokurorluğunda araşdırma aparılır. Cəbri Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.